Telefon zəngimiz var Ülvi. Telefon zəngdə kimdir? Kimdir bir də zəng? Kim ola bilər telefon zəngi? Alo. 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 Anar qardaşım, sabahın xeyir olsun. Sabahın xeyir olsun. Sabahın xeyir ay Anar. Hələ də durmamsan deyirsən. Səsin biraz bitər gəl. Sabah 12-də duram. Yuxudan çaldırılmısan, istanmayıb dil dodağın qardaşım sənsə ayıl. Bak gəlicək indi Əli müəllim. Qulluğunu görmüsün. Yəni bizə Əli müəllim bizə güvənib oxuyursansa oxuma. Anar üçümüz də qata bir-birimizə. Ay Anar, sən qurbanım. Bizə efirdən görüb zəng eləmsən ya necə? Yox, hələ bir saatdan sonra. Bəyəm, mənə zəng eləyiblər. Zeyma tapışırmayıbsən, yıx ha. Anar, necəsən mənim qardaşım? Yaxşıyam. İşləri necə gedir? Yavaş yavaş. Əzələlər nə indir? Əzələlər nə indir? Yerindədir? Əzələlər dincəlir. Anar, mənə baxanda deyirsən ki, bu mənim əlimə düşən, bunu nə iş edərəm? Niyə? Biraz arıqlatmaqdır, arıqlatmaq. İmkan var mənə yəni geri qaytarmaq, belə bir ehtimal var. Nəyi, işləm buracaqsın, düşəmək. Məni deyirəm yenidən formaya salmaq olar. Olar, olar, olar. Olar, bəli, anlat deyək var. Sən yəqin bayaqdan verilişə baxırsan, bilərsən də, qaynanan bizə aşk qonaqlığı söz verib. Ceyran ana. Deyirsin, inşallah pişirər, gəl yer. Yer ye, qoşuldu. Sabah səni də gözləyir də, gəl bizimlə bir yerdə ye. Allah bilir. Anar, çox sağ ol zəngiyə qədər, həqiqətən təşəkkürümüzü bildirik. Zeynbirə xanıma sözünüz yoxdur, Anar? Xalqın qarşısında. Yox, mən sizəm orada. İnşallah evə gəlsinlər. Necə eşitmədik? Gələndə nə sağ edin? İnşallah evə gələn, evə gəlsinlər ki, suçmanın gəlsinlər. Eşk olsun Anar, təşəkkürümüzü bildiririk Anar, inşallah səni gözləyirik də burada. Bir gün qonağımız ol mütləq, idman barəsində belə ətrafı danışaq.